Azərbaycanın Dilbər cüşələrindən biri olan Zəngilan şəhərinin Həkəri kəndində dünyaya gəlmişəm. Ömrümün uşaqlıq illərini o gözəl təbiətli yurdumda keçirmişəm. Bu cür təbiətdə dünyaya gəlib onun füzünkar gözəlliklərinə aşiq olmamaq mümkün deyil. Mən uşaqlıq illərindən şəkil çəkməyi sevirdim. Bununla yanaşı toxumağı da xoşlayırdım. Nənəmin toxuduğu corablar, jiletlərə baxıb daha da həvəsim artırdım. Toxumağı nənəmdən öyrəndim. Mənfur qonşularımız torpaqlarımızı işğal etdikdən sonra məcburi Bakıya köçməli olduq. Dekorativ tətbiqi incəsənət və xalq sənətini bitirdim. Sənətim xalçaçı rəssam olmasına baxmayaraq oyma və heykəltaraşlıq işinə də marağım böyükdü. Çalışdığım işlərdə hər mövzuya uyğun işlərim var. Əsasən də vətənpərvərlik mövzusu bu işlərimdə öndə gəlir. Şuşa qalasını, çinar yarpağını misal seçə bilərəm. Hal-hazırda Çina yarpağının nümunəsi üzərində işləyirəm. Çina yarpağının üzərində yaz və payız fəsillərini təsvir edirəm. Burada ilk öncə payız fəsilini işləyirik. Lazım olan akril boyasıdır. İlk öncə sarı rəngdən istifadə edirəm. Qızılı rəngi almaq üçün sarı, narıncı, qırmızı və qara rənglərdən istifadə edirəm.
Yaz fəslini işləmək üçün yaşıl və qara rənglərdən istifadə edirəm. Gördüyünüz bu nümunədə Çina yarpağının üzərində işğaldan azad olunmuş Zəncilan şəhərində yerləşən Məhəmməd Bəyli türbəsini təsvir edirəm. Thank you.
İndi keçirik ikinci əl işimizə. Burada keramikadan hazırlanmış güldanın üzərində akler boyalarından istifadə edib yenə də çinar yarpağını biz burada təsvir edirik. Sənət, təbiət, ətraf, aləmlə sıx əlaqədə olan sənətdir. Sevinirəm ki, doğma yurdumun təbiətini öz yerimdə, həmin ərazilərdə əks etdirmək imkanı yaranıb. Məqsədim işğaldan azad olunmuş şəhər və kəndlərimizdə yerləşən tarixi abidələrimizi tanıtmaq, bir vətəndaş kimi vətənimin tarixini, zənginliyini göstərməkdir. Gördüyünüz kimi biz burada həm taxtadan, həm də keramika üzərində eyni boyadan istifadə elədik. Biz işimizi bitirdikdən sonra üzərinə lak vururuq ki, işimiz daha da şəffaf görünsün. Torpaqlarımız azad olunub. Ümid edirəm ki, bu cığır məni tezliklə Zəngilanın çinarlı meşələrinə aparacaq.
2 ildir abadla əməkdaşlıq edirəm. Onlar mənim əl işlərimin satışında mənə çox dəstək olurlar. Abadçı olduğum üçün çox məmnunum.